Sofiyada keçirilən beynəlxalq xeyriyyə bazarında xalqımıza məxsus milli mətbəx nümunələri nümayiş olunub. Daha ətraflı növbəti video materialda. Ölkəmizin Bolqarıstandakı səfirliyi Sofiya Beynəlxalq Qadınlar Klubu tərəfindən sayca 25-ci dəfə təşkil olunan xeyriyyə bazarında milli mətbəximizin ləziz nümunələri, xalqımızın mədəniyyəti, tarixi irsi, milli geyimləri, turizm potensialı nümayiş olunub. Xeyriyyə bazarında ziyarətçilərə təqdim edilən pulov, UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyasına daxil edilən dolma, kükü, milli şirniyyatlarımızdan şəkərbura, paxlava, şəki alvası və digər təamlar böyük marağa səbəb olub. Azərbaycan stendinə həmçinin milli mədəniyyətimizin vacib məqamlarından olan ənənəvi çay dəstgahı da nümayiş olunub. Bu ilki xeyriyyə bazarında səfirlik iki stendlə iştirak edib. Stenddə zəngin tarixi və mədəniyyəti ilə seçilən Azərbaycan paytaxtının gözəlliklərini əks etdirən və Naxçıvan Muxtar Respublikasının yaradılmasının 95-ci il dönümü münasibəti ilə əlaqədar fotosərgi də təşkil olunub. Azərbaycanın Bolqarıstandakı səfiri Nərgiz Qurbanova ölkəmizin zəngin mədəni irsi, turizm potensialı barədə məlumat verərək bildirib ki, Bakı və Sofiya arasında birbaşa hava əlaqəsinin açılması turistlərə ölkəmizi daha yaxından kəşf etməyə imkan yaradır. Nigar Məmmədova, Fatimə İsmayılova, Mədəniyyət Xəbərləri.